Milli teatr və kinomuzun bənzərsiz simalarından sayılan Leyla Bədirbəyli hər zaman fitri istedadı ilə seçilib. Xalq artisti ifa üslubundakı təbiiliyi sayəsində dramaturqlarımızın, dünya ədəbiyyatı klassiklərinin çox sayda qadın qəhrəmanlarına zəngin boyalarla parlaq səhnə həyatı verib. Ətraflı əməkdaşımız Pərvanə İmanovanın video materialında. Elə sənətkarlar var ki, əbədi ayrılığın illəri bir-birini əvəzlədikcə onların həyatda və sənətdə yerləri aydın görünür, yoxluğu tamaşaçılarına incidir. Zəmanəmizin böyük sənətkarı, xalq artisti, milli teatr və kinomuzun inkişafında əvəzsiz xidmətləri olan Leyla Bədirbəyli də məhz belə şəxsiyyətlərdəndir. 1920-ci ildə Bakıda anadan olan balaca Leylanın uşaqlıq illəri İçəri şəhərdə keçir. Sənətə gəlməyində isə anası Bikə xanımın böyük rolu olur. Rəqs etməyə böyük maraq göstərən gələcəyə məşhur aktrisasının istedadının üzə çıxmasına bu sahə təkan verir. Fərqli xarici görünüşə və rəqs bacağına sahib olan Leyla Bədirbəyli indiki Dövlət Akademik Filarmoniyasına dəvət edilir. Burada Ayna və Bakın İşıqları filmlərinə çəkilir. 1941-ci ilə Dövlət Akademik Milli Dram Teatrına dəvət alan aktrisa bu sənət məbədində 33 il ərzində bir-birindən fərqli obrazlar qalereyası yaradır. ...1945-ci ildə Aşın Malan filmində Gülçöhrə obrazını yaradan Leyla Bədirbəylinin milli kinomuzun inkişafındakı fədakar əməyi bununla bitmir. İstedadlı aktrisa Səbuhi Fətəlixan, Dəli Gür Sevil, onun böyük ürəyi, Dərviş Parisi Partladır kimi 50-yə yaxın filmdə unudulmaz, eləcə də yadda qalan obrazlar yaradır. Başa sal, görüm, axı, nə olub? Nə olacaq? Sənin o Frəngistandan gəlmiş çör-çöp yığan qonağın, qardaşın oğlunu yolundan Azərbaycan ilə Parijə aparır. Nə? Şahbaz özü dedi mənə, bir də qızın şərəfmisi. Nəyə gülürsən, akşi? Boş sözdür. Sən elə hər işi boş tutursan. Cavan uşaqdır. Bəlkə o frəngli bir para sözlər danışır. Uşağın ağını uğrayıbdır. Evin kişisisin. Hər ikisini çağırtır. Bir soruş. Deyinən, bax, bu nə işdir, bu nə sözdür. Üzünün zərif çizgilərində daim bir təbəssüm duyulan aktrisa libasını geyindiyi bütün surətlərə elə bir şirinlik gətirirdi ki, onu seyr etməkdən doymaq olmurdu. Çünki Leyla Bədirbəyli yaratdığı obrazlara elə can və ruh verərdi ki, tamaşaçı bütün varlığı ilə ona diqqət kəsilərdi. O təkcə aktrisa deyildi, həm də teatr sənətinə, milli kinoya işıq, əlvanlıq və məlahət gətirən bir gözəllik parisi idi. Mən bir şəhərdə onların hamısını gördüm. Sən orada bir gözəl görmədin. Mən ömrümdə ancaq bir gözələ rast gəlmişəm və ona demək istəyirdim. Ah, lənətə gələsən! Necə? Yox! Lənətə? Mən o motosikletdəki axmağı deyirəm. Bu mənim qardaşım. Kamil? O motosikleti hardan? Anam alıb. Pərvanə İmanova, Mədəniyyət Xəbərləri.